Salam əzləyicilərimiz, Qalanyusun növbəti buraxılış efirdədir. Bugün maraqlı bir məqama toxunacaq. Belə ki, bu hadisə bugünləri Bakı şəhəri Suraxanı rayonu Hövsan qəsəbəsində baş verib. Hövsan qəsəbəsi ərazisində yol kənarında meyvə tərəvə satmağa çalışan şəxsə qarşı zor tətbiq ediblər və zor tətbiq edən şəxslər də özlərini Suraxanı rayon icra hakimiyyətinin işçiləri kimi təqdim ediblər, nümayəndələri kimi təqdim ediblər və nəticə etibarı ilə satıcı ilə həmin şəxslər arasında baş verən mübahisə nəticəsində, yəni onlar tələb ediblər ki, burada satış həyata keçirməsin, yol kənarında meyvə tərəvə satmasın. Əvəzində isə ona zor tətbiq edərək satıcının məhsullarını vuraraq dağıdıblar. Onun bütün satmaq istədiyi vasitələri, meyvə tərəvəz məhsullarını yol kənarına dağıdıblar, səpiblər və kadrlarda da var, daha doğrusu fotoları var hadisənin. Və daha sonra həmən şəxslər özlərinin Mitsubishi Pajero markalı avtomobili ilə, hal-hazırda siz ekranda həmin avtomobilin dövlət nömrə nişanını görürsünüz, həmən avtomobillə həmin ərazidən uzaqlaşıblar və belə halların baş verməsi təbii ki, öz vəzifədən su istifadalarının baş verməsi təbii ki, yol verilməzdir, kim olursa olsun və ilk növbədə biz onu bildirmək istəyirik ki, ölkə rəhbərliyi, cənab Prezident İlham Əliyev bildirmişdi ki, heç bir halda vətəndaşa məmur baskısı, məmurların zor tətbiqi və yaxud vəzifədən su istifadə halları yol verilməzdir. Əgər həqiqətən də yol kənarında satış həyata keçirmək icazə yoxdursa, ümumiyyətlə, bura icra hakimiyyətinin nümayəndələrinin nəadiyyatı var, bununla müvafiq qurumlar məşğul olur. Məsələn, post patrol xidməti yaxınlaşıb bildirə bilər ki, və yaxud dövlət yol polisinin, məsələn, ən əsas da dövlət yol polisinin əməkdaşları yaxınlaşıb deyə bilər ki, ay qardaş, sən bax burada yol kənarında meyvə tərəvə satırsan, avtomobillərin gediş-gəlişinə mani olursan, qəza baş verə bilər, özvü təhlükə atırsan, bir neçə zolaqlı yolun kənarında dayanaraq və s. Lakin hələ hansısa bir icra nümayəndəsin, amma onu da nəzərinizə çatdıraq ki, hələ ki, həmin şəxslərin kimliyi məlum deyil və onların həqiqətən də icra nümayəndəsi olub-olmaması da sual altındadır, onu da qeyd edək, çərçivəyə salaq. Çünki dəqiq bilmirik ki, həmin şəxslər kim olublar, özlərini ad familiyalarını, ad soyadlarını təqdim eləməyiblər. Lakin hər iki halda bu yol verilməzdir. Məntiqlə düşünəndə o şəxslərin əgər həmin icra nümayəndələri deyillərsə, onların nə işinə qalmışdır ki, həmin satıcıya yaxınlaşıb hansı irad bildirsinlər və yaxud tələb qoysunlar. Ola bilər ki, ondan hər hansı bir rüşvət tələb edə bilərlər, dələduzluğuna məşğul olub, icra nümayəndəsi kimi özlərini təqdim edib. İkinci haldırsa, əgər həqiqətən də onlar icra hakimiyyətinin nümayəndələridirlərsə, işçiləridirlərsə, belə halla tutaq ki, bu halların qarşısı alınması məsələ icra nümayəndələrinə tapşırılıbsa qanunla, bilavasitə göstəriş verilibsə, bu cür güc tətbiq edib vətəndaşın satdığı məhsulu, satdığı ərzağı yerə dağıtmaq, ona bu qədər maddi ziyan vurmaq, onun əziyyətini yerə vurmaq heç bir halda yol verilməzdir və vətəndaşa qarşı kobud surətdə qanun pozuntusu deməkdir. Təşəkkür edirik.